Amazova'nın zehirlenmesinde günahkar bilinen Farid Kazımov polis organlarından kaçıp gizlenir. Üçüncü kısılmış yırtıcı heyvan daha tehlikeli olanlar. Eyni zamanda onun hayat yoldaşı Sara Kazımova da Muğalını tərk ederek öz rayonuna gelir. Onda belə çıxır ki, Sara Kazımovanın ərinin məkirli planından xəbər olmuyor. Əməliyyatçılar Sara Kazımovanın yerini müəyyənləşdirdikdən sonra bütün bu məsələləri aydınlaşdırmaq üçün Qalatəpə şəhərinə ezam olunurlar. Mənim bacım heç kimi zəhərləmir. O bunu heç istəsə də eləyə bilməzdir. Bu tortu götür, Namazovaya apar, de ki, paydır. Daha ətraflı bu bazar, izi itməyən cinayətlərin Namazovanın işi bölümündə.